Bildiyiniz kimi, xüsusi karantin rejimi çərçivəsində tətbiq edilən bəzi məhdudiyyətlər aprelin 27-sindən aradan qaldırılıb. Fəaliyyətinə icazə verilən sahələrdən biri də məhz qrup halında məşğələlər istisna olmaqla fərdi tədris və repetitor xidmətləridir. Dövlət vergi xidmətindən verilən məlumatda isə repetitor xidməti göstərən şəxsin evində repetitor kimi fəaliyyət göstərməsi üçün qeydiyyatdan keçməli və bunun üçün həmin şəxsin VÖN-ü olması bildirilib. VÖN alması isə vətəndaşın sahibkarlıq fəaliyyəti ilə məşğul olması deməkdir. Bununla o gəlir əldə etməklə vergi tutulan müəyyən əməliyyatı yerinə yetirir. Başqa sözlə isə VÖN vətəndaşın vergi uçotuna alındığını göstərən bir sənəddir. Repetitor və buna bərabər təhsil xidməti göstərən hər kəs gəlir əldə etdiyi üçün VÖN almalıdır. VÖN-ü isə həm elektron qaydada, həm də vergi ödəyicilərinə, xidmət mərkəzlərinə gedərək əldə etmək olar. Hazırda ölkəmizdə tətbiq olunan xüsusi karantin rejimi ilə bağlı vergi ödəyicilərinə, xidmət mərkəzlərinin fəaliyyəti elektron qaydada davam edir və həmin mərkəzlər vergi ödəyicilərinə bütün xidmətləri elektron formada göstərir. Sonda isə VÖN əldə edilməsi barədə daha ətraflı məlumatları Dövlət Vergi Xidmətinin rəsmi internet səhifəsində Fiziki şəxslər bölməsindəki reqlamentlər vasitəsilə tanış olmaq mümkündür.